Əziz izləyicilərim, bu Spartakımızdır. Baxın, görün, nələr eləyir. İstədim çəkim sizə görsədim. Qaçmaqdan nəfəsi kəsilib. Ördəklər də qatıb qabağına. Ördəklər deyə yığışıblar ora. Maşallah, Spartak, Spartak diye. Doğrudan Spartak'tı, maşallah, maşallah. Su içir. Dört vedre her içende su içir, maşallah. Biraz dala çəkilirəm ki bütün onu boya boy çəkim. Maşallah uzundur. Telefona yerləşmir bütün. Su istəyir. Hava yaxşıdır dedim, biraz açım bıraxım, qoy şellənsin öz üçün. O da harada nə gördü hamısını boynuzu ilə vurur yıxır. Ördəklər də yığışıb ora. Girdi töləyə. Görək orada nə qayrıcək. Orada da kimi görsə hamısını çıxaracaq bayrı. Orada paddon zad var hamısını. Aləm qarışdırır orada. Spartak. Kapınız adı dağıldır orada. Kaşınır. Kaşınır. Boyunuz adı. Spartak. Spartak. Gel görüm. Gel. Gel. Spartak. Qorxudan ora girə bilmirəm. Qatır qabağına məni. Alladım məni gəlir görürsün. Oynamaq istəyir. Məni vurmur ki, elə belə oynayır.
Ona etibar var. Mən elə bir də yanımdan keçsə bəsdir də. Yıxılsam qol qabrığam sınacaq. Onun gücü. Nə ailəmi dağıldacaq. Spartak. Bütün yeşik. Nə bilim mən stol. Heç nə qoymur. Hamısını götürür boynuzuna aparır o zəni. Gündə 50 dəfə buranı yığışdırıram yenə. Bunların əlindən burada buranın şeyi qarışır. Kirridir. Əzizlərim, onun yanına getmək olmur. Onu təmizləmək mümkün deyil. Balaca olanda təmizləyirdim. İndi harada batırır, orada da oturur. Bax, stol qoymuşam ora. Bir də görürsən, götürür orada təkərlər var. Keçir boynuzdan, başında qalır. Gedir hara oldu, dürtür başını, orada da təkər ilişir qalır. Başqa cür çıxara bilmir başından, başı boynuzlarına ilişir. Görün, neyinir. Dedim, qoy biraz hava yaxşıdır, qoy şəllənsin öz üçün. Spartak! Ay, Spartak! Spartak! İndi gözəl, gözəl bala. Gözəl, gözəl bala. Buna bak, keçirdi başına yeni təkəri. Təkər yenə keçəcək indi boynuzuna. Yadımdan çıxıb orada şeylər qalıb, bütün aləmi dağıldı. Gələk onları götürəydim oradan. Özü qapı o tərəf açılmalıdır. Vurub açıb bu yana. Dəmir qapıdır. Vurub açıb bu yana. Həm içəri açılır, həm çölə. Mən onu qoydum, qaçdım ki, mən bildim ki, gələnə kimi o şeydir, mənə çatmasın deyə qaçdım. Açdı bu tərəfə gəldi. Dəmir qapıdır. Bax, gör nələr eləyir orada. Bax, bax, bax. Ay dedəcəlim, ay dedəcəlim. Keçirdi, bir də görsə ilişir boynuzuna. Dartır aparırdı şeyin o tölələrin yanına. Sonra mən yenə daşıyıb gətirirəm onu bura. Dartıb gətirirəm. Də sındırıb tökür. Baxın. Bir də görsən keçir boynuzuna. Boynuna. Qaçdım. Qaçdım. Ay, baştanım. Ay, baştanım. Yenə getdi, ilişdi stola. Bir dəfə gətirib o stolu qoyub qapının ağzına bura. Aça bilmirəm, durub qabağında. Allah, mən neyiniyim? Qapını açım gerək ki, onu götürüm oyunu. Nə bu keçir, nə? Düz bir saat əlləşmişəm. Axır lapatqanı götürüb, lapatqa ilə itələmişəm. Şeyi,
Bir iki lapatka da özüne vurmuşam ki. Çekil, koy çekim de onu oradan. Bir zulümden o stolu götürmüşüm bu kapının setkanın ağzına. Ay dili balam. Dötülü balam, dötülü balam. Dötülü balam, dötülü balam. Spartak bala, Spartak bala. Getdi. Ədiyalı salıram ora. Kisələrdən tikib vurmuşdum ora. Deyəsən yiyib, dartıb hamısını yiyib. Elə ona görə də qarnı köpürdü. Bir də gördüm ki, orada kisə misə heç nə qalmıyordu. İndi də bax, ədiyalı salır yerə. Yenə təzədən götürüb qoyuram. Qabağına taxta qoyuram. Ki külək zad vurmasın içəri. Özüm oranı möhkəm bağlamaq istəmirəm ki, sabah bir gün şey olanda, gün zad olanda, külək olmayanda ki içəridə şey olmasın, boğanaq olmasın ki aşağı hava dəysin. Ona görə elə amana bənd eləmişəm. Tək. Ördəklər qatır qabağını, ördəklər yazıqlar onun əlindən. Bilmirlər, hara gizlənsinlər. Bunu şikayət edirlər mənə ki, apar da onu buradan. Qoy işimizi görək. Girdi yenə ora. Qoy bunları salın bura. Kes. Sonra gelse bana bir tane edecek. Dur hadi. Girin oraya. Girin. Şşşt. Ben salabilmedim geldi. Şşşt. O zar düşsün size. Gire. Şşşt. Sen girsen tam mı girecek? Niye girmirsen? Tıllam. Gire. İndi gedib ora çay. Şeyləyənə kimi bax bunlar hamısı. Getdi. Geri gir ora. Gir ora. Geç. Bir heyvanda tərsliyə bax ya. Gir ora. Gir. Hə, elə. Girin də ora. Ayaq altında qalmış. Görün nə günə qoyub oralar. Tapdağdan çıxardır buraların hamısını. Görün. İndi onları gerək onu salından sonra yerinə. Bax. İndi gəlib çıxsa qoyacağım. Vay, bunlar da buradadır ki. Gəlin çıxın, çıxın oradan. Səsdə ördəklər gedib giriblər onun yerinə. Şikayət edirlər ki, bizi niyə bağladın burada? Bəs neyniyim qızı? Bəs neyniyim? Hə? Ki qalıcısı ayaqlarının altında. Qalıcısı onun ayağının altında. Cüger. Boşu bala. Ağlar da qarışıb bunlara. Bala, onlar o üç dənə balacadır. Qarışıblar. Bu, əzizlərim, bu lal ördəyi deməli şeydir. Biri erkeydi, üçü dişi. Bunlar elə bil ki ailədir de. Bir ailə saxlamışam. Bir ailə şeydir, üçü dişidir, biri erkek. Bunların da, bunları hələ bilmirəm, balaca ağlar nədir?
İndi birazdan bilinecek bunların hansı dişi, hansı erkek. Eğer bunlar hamısı dişidirsə, onda elə o bir dana erkeğiyle saxlayacağım bunları. Elə yumurtlayırlar, yumurtalarını yığıram orada. Bir ara götürdüm, gördüm, neyse ara verdiler. Sonra gördüm, yine bir üç tane var orada. Hə, getirdim, yığdım yine yumurtalarını. Görək başımıza ne gelecek. Gedib Spartak girib tövləyə. Bilmirəm orada nə inir. Baxın. Baxın o. Bax. Ora yaxşıdır. Ora yaxşıdır. Çıxmaq istəmirsən oradan, ha? Madan. Çıxmaq istəmirsən sən oradan. A qızı qızı bu. Sən istəmirsən çıxmaq oradan, ha? Qəşəngim mənim. Gözəlim mənim. Mən çıxım. Mən qorxuram ondan. Qorxub qaçıram. Girip çıkmır. Hoppandı kaçtı ora bura. Yoruldu. İndi de gelip kaldığı yeri şey eləyir. Abxod eləyir. Görün buralarda ne, bu olmayan vaxtda ne olub. Baxır görüm. Bura ne vəziyyətdədir. Ay dedi bala, dedi baladı bu. Dedi balam, dedi balamdı bu. Mən alladıb gələcək. De, sıxdı. Deyirəm də, alladıb gələcək mən. Spartak da bu geşeye gidip alalım. Geşeye gidip alalım, geşeye gidip alalım. Arpağın iyi gelir. Heyvanlar için tökmüştüm. Bak bak, indi sındıracağım. Onu sındırmasa el çeken değil. De, orada çiğinen. Henüve! Eli mi? Eşilmir sen. Bütün hamısını sındırıp töküp rövüşen de. Danışır ki, mən düzəldirəm, siz sındırırsınız. Hə, get də yerə. Get. Bax, ağacı gör necə götürüb ağzına. Fikir verirsiniz. Hoppa, hoppa, hoppa. Ağacı qoy bura, qoy bura. Kuşlar sözümü kulağı asmayanda. Hinduşkalar zatlar qovlayıram onu ilə. Yemə. Nəsə əzizlərim. Bu ilə axşamacan baxsanız buna çox maraqlıdır. Buna baxmaqla doymaq. Mən elə doymaq bilmirəm. Sizi daha bilmirəm. Mən özüm elə YouTube'da bir də görürsən ki o heyvan saxlayanlara səhərəcən baxıram. Səhərəcən heyvanlara baxıram. Mənim işim, gücüm odur. Və ağacı yiyir. Şotam boydam, boydam boydam, balaca boylam. Maşallah. Maşallah, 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 maşallah balamdı. Maşallah balamdı. Balaca baladı, balaca baladı. Gündüz süreç bilmirəm nəyi çəkirəm. Güzel bulu, güzel bulu.
Güzel bulu, güzel bulu, güzel bulu, güzel bulu. Azizlerim, monetizasyamı kesebilir. Demeli şeyi, komentariyaları ben söndürmemişim. YouTube söndürüb. Ona göre beni çok şey eləməyin. Çünkü ben monetizasyanı hələ şey eləməmişim. Ona göre YouTube söndürüb. Özü ha vaxt lazım olacak, onda da yandıracak. Komentariyaları ben söndürmemişim. Onlar söndürüb. Sağ olun. Mən sizi çox sevirəm. Like qoymağı, bəyənməyi, abunə olmağı yadınızdan çıxarmayın əzizlərim. Özünüzdən müğayət olun. Bu xəstəliklərdən qoruyun özünüzü. Öpürəm sizi. Gələn görüşlərə dək.